Göyçayda ötən gün bəlbəx hadisə baş verib. Hadisə şəhərin Natəvan küçəsində qeyd alınıb. Belə ki, kanalizasiya xətlərinin dəyişdirilməsi üçün qazılan quyunun yan divarlarının uçması nəticəsində tikinti firmasında fəhli işləyən iki nəfər torpaq uçqununun altında qalıb. Göyçay şəhərində aparılan tikintidə bədbəx hadisə baş verib. Hadisə saat 19 radələrində şəhərin Natəvan küçəsində qeyd alınıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xilasediciləri cəlb olunub. Göyçay rayonu Natəvan küçəsində Türkiyənin Atinak şirkəti tərəfindən kanalizasiya xətlərinin dəyişdirilməsi üçün qazılan quyunun yan divarları uçub. Uçqun altında qalan, həmin tikinti firmasında fəhli işləyən 40 yaşlı Ağdaş rayon sakin Əhmədov Xaləddin və 21 yaşlı Tovuz rayon sakin Əliyev Neymət olub. Xaləddin Əhmədov 2 saat torpağın altında qalmasına baxmayaraq, sağ-salamat torpağın altından çıxarılıb. O, müxtəlif dərəcəli bədən xəsarətləri ilə Göyçay rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Torpağın altında qalmış ikinci şəxsin çıxarılması isə 3 saata yaxın vaxt alıb. Saat 19-10 dəqiqədə İstənin Abdül Məndəqəsində məlumat daxil oldu ki, Göyçay Ağdaş magistralında su kanalizasiya çəkilməsi zamanı torpaq uçqunu baş vermiş, 2 nəfər torpaq altında qalmışdır. Dərhal saat 19-10 dəqiqədə Göyçay rayon dövlət yanğından mühafizə hissəsinin bir maşını və Ucar rayon dövlət yanğından mühafizə hissəsinin xilas etmə dəstəsi hadisə yerinə yollanmışdır. Saat 21-23 dəqiqədə hadisə yerində 2 nəfər çıxarılmışdır, tam həcmdə xilas olunmuşdur. Ərazidə fövqəladə hallar Nazirliyin şəxsi heyəti tam həcmdə iştirak etmişdir. Məlumat aldıq ki, demək, su kanalizasiyanın fəhlələri uçqun altında qalmışlar. Birinci xəstə həmin anda hazırlıq gördü xəstələrin qəbulu üçün. Saat 9-un yarısında birinci xəstə daxil oldu. Uzun müddətli sıxılma sindromu diaqnozu ilə. İkinci xəstə ondan bir saat sonra, onun yarısında daxil oldu. Demək, birinci xəstə təxminən bir saat yarım müddət ərzində uçqun altında qalmışdır. İkinci xəstə 2 saat yarım ərzində uçqun altında qalmışdır. Hal-hazırda xəstələr müayinələr davam olunur. Tam müayinə başa çatmayıb. Vəziyyətləri orta ağır dərəcə qiymətləndirilmişdir. Və müalicə davam olunur. Bizim başımıza ilk defa geliyor. Her türlü güvenlik önlemleri almışız. Bir kaza yani, bu kaza ama çok şükür şey olmadı. Yani hiçbir can güvenliğimiz falan hiçbir şey yok yani. Hadisənin baş vermə səbəblərinə gəlincə isə Göyçay rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Atinak şirkətinin rəsmisi bunun bədbəxt hadisə olmasını iddia etsə də, gecə saatlarında işçilərin işləyərək torpaq altında qalması və təhlükəsizlik qaydalarına riayət olunmaması bunun bədbəxt hadisə olmamasını bildirir. Hadisə nəticəsində Baş-Şamaxı-Yevlax magistral yolu 4 saata yaxın bağlanılıb.